Salam dəyərli izləyicilər. Masızır qəsəbəsi Yeni Bakı yaşayış kompleksinin arxasında ikinci küçədə belə bir şəxsi tikili həyət evimiz satışa çıxıb. Həyət evi 2 sotuq torpaq sahəsinin tərkibində yerləşir. Dəyərli izləyicilərimiz, gördünüz kimi sağ tərəfdə də evin həyət yanı yəni, sahəsi var. Əslində yeni Bakı yerin binaları görsənir. Yeni Bakı çox yaxın bir yerə yerləşir. Demək olar ki, kompleksin tam daxili hissəsindədir. 20 mərtəbəlidir, şəxsi tiplidir. Kommunaltları falan burada yerləşdirilib. Suyun sağazı, tam yaşayışlı evdir, hazır gir yaşa evdir əziz izləcilər. Nəsə kəsidə də evin daxili hissəsinə. Hörmətli izləcilər, evin daxili hissəsinə kəsid etdikdə belə bir geniş hall sistemiz var. Burdan qladovka falan yığıla bilər. Sol tərəfdə bizə belə bir mətbəx qarşılayır. Pəncərəsi həyətə baxır. Evin bütün daşqaları vurulub, dəyərli izləyicilər, də, belə gördüyünüz kimi geniş bir mətbəx var. Mebeli yeni kimi dır. Piləkanın altında isə belə bir qladovkaya bənzər və podvala düşmək üçün belə bir yerimiz var. Hardasa podval piləkanının o hissəsinə qədər gedir, dəyərli izləyicilər. Də, də, bu hissədə sanitar qoşuğumuz yerləşir. Kifayət qədər genişdir. Yeni kafe mebellərlə təchizlənib. Və qeyd etmədim, burada duş kabinə yığdırmaq üçün də belə bir yer qoyulub. Dəyərlilər izləyicilərimiz, keş ittirdikdə bu hissədə belə bir geniş zalımız var. Bu dəqiqə evin içərisində əmə temperatur normaldır, havanın soyuq olmağına baxmayaraq kombi kifayət qədər evi isitməyə bəs edir. Bu isa aşağı mərtəbədəki sonuncu qonaq otağı kimi istifadə oluna bilər. İndi isə dəyərli izləyicilər yenə xoş səhsə təqdim edirəm. Keçər ikinci mərtəbəyə. Gördüyünüz kimi divanı çox möhkəmdir, tam oturmuş evdir. illərlə yaşayış var, dəyərli izləyicilərimiz. Estetikdir. İkinci mərtəbədə bizi belə bir geniş xal qarşılayır. Buradan balkona çıxışımız var. Bura sanitari qovşağına çıxır. Yuxarı hissə, yuxarı mərtəbədə də aşağı mərtəbədəki kimi geniş xolumuz var. Qənnətli izlərsiz, balkon istəsinə kəsid etdikdə kondisionerin motoru burada yerləşir. Və həyətə baxan, həyət yenə də təqdim edirəm. Belə bir geniş balkonumuz var və yenə də Bakı Aşlar kompleksinə nə qədər yaxın olduğunu təqdim edirəm sizə. İndi isə keçid otaqlara. Hörmətli izləyicilər, ikinci mərtəbədə bu hissədə belə bir geniş yataq otağı. Gördüyünüz kimi otağın genişliyi kifayət qədərdir. İsitmə sistemi yetərlə qaydədə isitmək üçün bəs edir. Bu hissədə belə bir geniş digər yataq otağı pəncərləri əsas yola baxır. Evin heç bir e, uqlavoya baxan və yaxud da bağlı, yəni betona, divara baxan pəncərəsi yoxdur. Hər bir pəncərəsi yola, həyətə və açılığa baxır. Bu isə dəyərli izləyicilər sonuncu yataq otağımız. Hörmətli izləyicilər, bu ev ümum yaşam sahəsi 180 kvadrat metr təşkil edir. Əşyasız qiyməti 135.000 manat təşkil edir. 5 otağlıdır. 2 soltun içərisində yerləşir. Sənədi, qopa ket kubca. Əlaqədar şəxslər bizə zəng edib daha ətraflı məlumat ala bilərlər. İzlədiyiniz üçün təşəkkürlər.